sizə danışım, bax, bu düzdür, ailə məhəbbətidir, amma ata uşaq məhəbbətidir. Bir dəfə mən oturub işləyirdim, qızımın o vaxt 13-12 yaşı var idi və çəlik çıxmışdı. Bir böyük çəlik hazırlamışdılar. Görürəm, gətirib mənə bu çəliki ki, papa, sən istəyirsən bunu yemək, bax, indi yadıma düşdü. Mən də işləyirəm kompüterdə, təbii, dedim, yaxşı, qoy burada, biz sən yemirsən. Deyir, sən yeyindən sonra mən də yiyərəm də, mən indi neysə orada, öbürsü otaqdayım. Mən işləyə-işləyə başladım yavaşca yeməyə. Bir 10 dəqiqədən sonra qızım qayıtdı. Baxdı bu qaba, başladı gülməyə. Deyirəm, nə gülmüsən, niyə görə? Sonuncu çiyələkləriymiş. Yox, yox. Dedi ki, papa, sən bu çiyələklərdən ən pisləri seçib yemisən. Ən pisləri. Mən bilirdim axı ki, bu qalacaq qızıma. Ona görə ən yaxçıları qoyub, ən pisləri götürüb yirdim ki, bu yaxçılar qalsın. Bax, sevgi budur. Bax, əsl sevgi budur. Heç fikirləşmədim, təbii, mən bunu qəsdən eləyəm. Mən işləyirdim. Amma seçəndə ən pisləri götürüb seçirdim ki, ona qalmasın. Qoy ona ən yaxşılar. Bu əslində, bax, budur məhəbbət.